Reala baxırsınız, ölkə ərazisində yanvar ayının 18-dən etibarən başlayan vaksinasiya prosesi hazırda davam etdirilir. Biz Real Televiziyası olaraq Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzindəyik və burada nazirliyin əməkdaşlarının vaksinasiyası həyata keçirilir. Qeyd eləyək ki, ölkə ərazisində Çinin Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksindən istifadə olunur və hazırda Azərbaycanda ölkə üzrə vaksinasiya prosesinin ikinci mərhələsi davam etdirilir və bu mərhələdə hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının peyvəndlənmə prosesi aparılır. Onu da vurğulayaq ki, bu proses ərəfəsində bugünə qədər səhiyyə işçiləri, daha sonra polis əməkdaşları, daha sonra isə 65 yaşdan yuxarı olan şəxslərin vaksinasiyası həyata keçirildi. Hazırda siz kadrlarda Fövqəladə Hallar Nazirliyinin əməkdaşının vaksin olunma mərhələsini izləyirsiniz. Onu da vurğulayaq ki, vaksinasiya prosesi bir neçə mərhələli şəkildə aparılır. Əvvəlcə qeydiyyatə salınır, daha sonra onu müayinəsi aparılır, həmin şəxsin müayinəsi aparılır və müayinə müsbət effekt verdikdən sonra ona vaksin vurulur. Biz bir daha vurğulayaq ki, hazırda Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzindəyik və burada nazirliyin əməkdaşları vaksinasiya, yəni vaksin olunur və onlar müayinə olunduqdan sonra bu otağa buraxılır. Və bu vaksinasiya prosesi gün ərzində davam etdiriləcək. Siz isə realı izləməkdə davam edin. Artıq bugündən etibarən Fövqəladə Hallar Nazirliyi işçilərinin